bu ilin, yəni fevral ayının ikisi mənim həyat yoldaşım COVID testindən analiz verib. İlinə qədər mənim yoldaşımın analizi göstərilmir, yəni çıxmayıb. Yəni bu cür analiz götürür və bir həftədən sonra cavab vermirsə onun gördüyü işin içində. Düt! Kanalımıza müraciət edən Bakı şəhər sakini Əhməd Rəhmanov bildirir ki, onun və yoldaşının səhətində narahatçılıq yaranıb və onlar 32 saylı poliklinikaya müraciət ediblər. Həkimlər onlardan test nümunələri götürsələr də bugünə qədər testin cavabı barədə heç bir məlumat verilməyib. Vətəndaş deyir ki, cavablar əslində 2 günə bildirilməlidir, lakin səhlənkarlıqdan nəticələr barədə məlumatlar gecikdirilir. Şikayətçi kanalımız vasitəsilə Səhiyyə Nazirliyinə müraciət edərək bu məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Bu ilin, yəni fevral ayının ikisi mənim həyat yoldaşım COVID testindən analiz verir. Yəni 32 saylı poliklinikaya müraciət eləmişik və gəlib evdən testə analiz verir. Bugünə qədər mənim yoldaşımın analizi göstərilmir, yəni çıxmayıb. Yoldaşımın qeydiyyat nömrəsini, yəni analiz götürən, yəni o saytdan onun qeydiyyat nömrəsini deyirəm. 20, 22, 13, 43, 70. Və bu ilin və ayın 5-i mən analiz vermişəm. Yəni özümü pis hiss eləyirdim. Yəni indi də özümü biraz pis hiss eləyirəm. Yəni yüngülvari, yəni qızdırma var. Ona görə müraciət edim, gəldilər evdə analiz götürdülər. PCR test edirlər. Yəni o analiz götürdülər. Mənim qeydiyyatım 20 25 52 35 78. Bunları nəyə görə deyirəm? Bugünə qədər nə mən yoldaşımın, nə mənim analizin cavabı yoxdur. Mən indi burada üzmü səhiyyə nümayəndələrinə tuturam və Səhiyyə Nazirliyinin nümayəndələrinə tuturam və səhiyyədə anlayışı olan ictimaiyyət nümayəndələrinə tuturam. Mazokun üzərində virus neçə gün qala bilər və neçə gün ərzində o özünü orada, özünü neçə gün ərzində göstərə bilər. Mənim çox maraqlıdır. Mən yenə deyirəm, əgər siz Azərbaycanda səhiyyə sistemi bu formada işləyirsə və bu günləri, yəni mən bir adi vətəndaş kimi həmin bu mətbuatda gedən 7000, 8000, 10000 gedən bu yəni o hesaba, yəni o yolxanların hesabına, o nə dərəcədə inanmalıdır? Və operativ qərargahın verdiyi müxtəlif qərarlar, aynən bir maska kimisə qoruyur, peyvənd kimisə qoruyur və yaxud və bunlara nə dərəcədə inanmaq olar ki, yəni bunlar adi bir analizin cavabını, yəni 2 gün ərzində olunmalı bir cavabı bir həftədə hələ bunlar yerinə yetirmirlər, yəni analizi götürmürlər. Mən yenə deyirəm, əgər bu formada, yəni bunlar analizlər hətta bu formada götürülürsə, bunların Azərbaycana gətirdiyi və insanları təqdim elədiyi, təqdim də yox, mən daha deyərdim ki, insanları məcbur elədikləri bu vaksinasiya nə dərəcədə insanlara buna inanmaq olar. Mən yenə deyirəm, əgər bunlar adi bir analizi, yəni yenə deyirəm, probirkanı götürür, bunlar o bir həftə haradasa nə bilim, nə vəziyyətləri saxlayırlar, ondan sonra analiz edirsə, bunlar görünlü, mən yenə deyirəm, görünlü bunlar gətirdikləri bu vaksinlər nədir? Və bunlar insanları hədə qorxu gəlirlər, bir qanun çölə işləyən insanları məcbur edirlər ki, yox, sən vaksin olmasa səni işə bıraxmayacaq. Yəni, bu artıq olsun, yəni, yenə deyim, konstitusiyanın pozulmasıdır. Amma yenə deyim, adı bir inamın da, insanların yəni, inamını da itirməkdir. Yenə deyirəm, mən qeydiyyat nömrəsini bir də təkrar edirəm və mən tələb edirəm. Mənim, yəni, yenə deyirəm, bundan sonra artıq düzdür, mən tələb eləmirəm yoldaşıma görə. Çünki artıq bir həftə keçib, onların verdikləri yenə deyirəm, cavab başlarına deyilsin, yəni, bu buradan da deyirəm. O mənim bir çox pis də çıxması, mənim bir komandirim var idi. Yəni əskər özünü pis aparanda ona deyir ki, sənin gördüyün için iş içinə. Düt. Mən indi deyirəm. Bütün səhiyyə sistemi, bütün operativ qərargahın, yəni bu cür analiz götürür və bir həftədən sonra cavab vermirsə onun gördüyü işin içinə. Düt.